Xoşbəxt ailədə doğuldu. Ehtiyac nədir, bilmədi. Ona bəy qızı, xan qızıdır dedilər. Arxasınca baxıb bəxtəvərlik verdilər. Gözəlliyi ətrafdakı qadınların paxıllığına, qəzəbinə, nifrətinə səbəb oldu. Axı kim istəməzdi ki, onun qədər gözəl olsun? Amma bir də sən taleyin oynadığı oyunlara bax ki, ən sevdiklərini əlindən aldı. Üzü gülsə də qəlbində tufanlar qopdu. Necə deyərlər, əsdi külək, qopdu, tufan, xəzəl kimi töküldü. Azərbaycan səhnəsinin ən gözəllərindən biri, xalq artisti Leyla Bədirbəyli. Azərbaycan aktrisalarını gül çələnginə bənzədirlər. Bu gül çələnginin hər gülün özünün ətri olduğu kimi də Leyla xanımın ətri ən qəşəng güllərdən biri sayılırdı. Leyla xanım çox az sayılan Azərbaycan xanımlarından biridir ki, yaşadığı dövrün bəlkə də bir 50 ilini çox gözəl yaşayıb, həməşə də üzdə olub. Yəni, istər xalq arasında hörmətdə olub, istər ölkə rəhbərlər arasında hörmətdə olub. Leyla xanım çox Azərbaycan deyə bir bəxtəvər ömür yaşayıb özünün dediyini görə. O, yaşamaqdan ləzzət alan adam olub. Anası onu xoşbəxt ulduzun altında doğub. Azərbaycan teatrında ümumiyyətlə, mən Tiflisi də götürürəm, Təbrizi də götürürəm, Dərbəndi də, İrəvanı da, Naxçıvanı da, Gəncəni də, Lənkəranı da. Bütün Azərbaycanda harada teatr olubsa, 30-dan çox teatr olub saysaq. Onların içində Leyla xanıma gözəllikdə, məlahətdə, nəzakətdə çatan ikinci aktrisa olmuyor. Heç bəlkə də Azərbaycanda Leyla xanım gözəlliyində barmaqla sayılacaq qədər xanımlar olur. Leyla İçəri şəhərdə doğulmuşdu. Atası Şəmkir bəylərinin nəslindən Ağlar Bədirbəyov. Anası Bikə xanımsa Şəmkirli Musa xanın qızı idi. Leyla ailənin ən sevimli övladı idi. Anası Bikə xanım mütəmadi olaraq Əli Bayramov adına klubda Qadınlar Dərnəyinə gedirdi. Elə Leylanı da ara sıra özü ilə aparırdı. Leylanın sənət eşqi də buradan qaynaqlamağa başlayırdı. Leyla xanım gözəl rəqqası olub. Mən bir neçə toyda iştirak eləmişəm, Akademik Teatrın cavanlarının toyunda. O toyda xüsusi hamı gözləyərdi ki, toyun şirin yerində Məlik Dadaşov, Nəcibə Məlikova, Leyla Bədirbəyli rəqs eləyəcəklər. Bunların üçünün rəqsi möhtəşəmdir. Məlik də elə bilirdi, o boyda nəhəng adamın sümüyü yoxdur. Onu Qafqaz gözəli adlandırırdı. Səməd Vurğun, Allı Güllü, Leyla. 13 yaşında Filarmoniyanın rəqs ansamblinin üzvü idi.
Onun için məxsusi rəqslər qurulurdu. 1938-ci ildə Moskvada keçirilən Azərbaycan İncisənəti 10 günlüyündə dekadada Leyla da iştirak edirdi. Üzeyir bəyin yaratdığı rəqs ansamblinin nəzdində. Həmin konsertdə Stalin də iştirak edirdi. Konsertdə Leylanın gözəlliyi Stalinin diqqətini çox cəlb edir. Və o Leylanı yanına çağırıb alnından öpür. Sən əsl Azərbaycan gözəlisən deyir. Bu artıq həm gözəl, həm də istedadlı Leylanın uğura gedən yolunda böyük bir mayak idi. Beləcə, 1941-ci ildə Azərbaycan Dövlət Akademik Dram Teatrından dəvət gəlir. Və Leyla ölkənin əsas teatrında sirli, həm də gizli qalmaqallarla dolu həyat yaşamağa başlayır. Mənim sözüm yoxsul və ortabab kəndlərədir. Sizin yaşayışınız çox ağırdır. Təbiyyət sizə çörəyi çox baha qiymətə verir. Torpaq sizin əməyinizi və ömrünüzü zordur. Bu ağır haldan siz fəhlə sinifinin və şəhərin köməyi ilə dəmir atlarla, dəmir qanatlarla çıxırsınız. Lazım deyil bizə şəhərin köməyi. Şəhər bizi soymaq istəyir. Lazım deyil bizə şəhərin deyil. O, gözəl rəqqası olduğu üçün onun səhnədə yaratdığı Hind gözəli tamaşasında Vasantasena rolu Hökümən Qurbanlıvı ilə Leyla xanım Bədirbəyli eyni rolu oynayırdılar. Onlarla tərəf müqabil Ağaddaş Qurbanlıvla Həsən Ağa Salayev. Təsəvvür edin ki, elə bir ki, bu Vasantasena rolu Leyla xanımın elə bir boyuna biçilmişdi. Çünki Hind gözəli o qədər gözəl rəqs edirdi ki, o incə əllərinin hərəkətləri, onun bədən quruluşu elə bir ki, o rolə daha da yaraşır. Leyla xanım özünün aktrisa kimi nəyə qadir olduğunu bilən adam olub. Çünki mən bunu tam ürəklə deyə bilərəm ki, mən Azərbaycan teatrına adı qızıl hərflərlə yazılmış Hökümə Qurbanova ilə, Nəcibə Məlikova ilə və nəhayətdə Leyla xanım Bədirbəli ilə rollar işləmişəm. Leyla xanımdan bir rol işləmişəm. Ədil İskəndərov onun rəqslərini görüb, bəyənib. 1942-ci ildə Mehdi Hüseynin Nizami piyesini tamaşaya hazırlayanda tamaşanın rəqslərini qurmaq üçün məxsusi Leyla xanımı dəvət edib. Dəvət edib və orada da Leyla xanım özü demişkən, saqqızını uğrayıb və onu teatra aktrisa götürüb. İlk gəlişində rolları yox idi təzə-təzə. Ədil İskəndərov da Barat xanımın əksər rollarına onu roldaş vermişdi, yəni dublör. Barat xanım da bundan küsüb, acıq eləyib getdi Gəncəyə. Gəncədə də Mehdi müəllimlə tanış oldular, evləndilər. 43-cü ildən 45-ci ilə qədər, 45-in birinci yarısına qədər Leyla xanım burada işləyəndə, Barat xanım Gəncədə işləyir. Ədil İskəndərovun yaratdığı həmin o gözəl xanımlar, gözəl bəylər, onların həyatı həmişə öndə olmalıdır. İstər Tofiq Kazımovun yaratdığı öndə olmalıdır. Və Leyla xanım da o, deyirlər, Ədil İskəndərovun qönçələri. Qocamanlar belə deyirlər bu xanımlar. Və bu xanımlar olmalı, Leyla xanım da o xanımların xanımı sayılırdı. Bütün ədası ilə. Yəni, mən sizə deyim ki, mən onu, nə onu öz xarakterini kiməsə bənzədə bilirəm, nə Hökümə xanımı bənzədə bilirəm, nə Nəcibə xanımı bənzədə bilirəm. Deyirlər ki, bunların heç birinin bir-birindən ünsiyyət olmur. Nə Barat xanımı mən bənzədə, amma bunlar heç biri, heç kəs haqqında pis söz danışmıyor, nadan söz danışmıyor. 1945-ci ildə çəkilən və bugünə qədər də dəbdə olan Arşın Malalan bədii filmi. Həmin filmdə Gülşəhrə obrazını yaradan Leyla Bədirbəyli öz gözəlliyi ilə hər kəsi məftun etmişdi. Deyilənlərə görə filmin sifarişini Yosif Stalin vermişdi. Çəkilişlərdə Gülşəhrə obrazına 100-dən artıq namizəd iştirak edirdi. Amma Üzeyir bəy Leylanı bu filmə heç bir sınaqsız, filansız dəvət edir. Hərçənd ki, ilk çəkilişlərdə Üzeyir bəy istədiyi nəticəni əldə etmir, amma Gülşöhrə obrazını yaradan Leyla Bədirbəyli, Üzeyir bəyin istədiyi obrazı ona verməyi bacarır. Müzik
bir faktı deyim də sizə. Arşın Mallan filmi çəkilib 45-ci ildə. Bilirsiniz ki, o film necə çəkilib. Üzeyir Hacıbəyov İranda olanda görüb ki, ermənilər film, erməni filmi kimi, əsəri kimi təqdim edirlər. Mircəfər Bağırova gəlib şikayət edib. Bağırov da deyib ki, bizim xarici ölkələrlə konvensiya əlaqəmiz yoxdur. Onun üçün onlara itiraz eləyə bilmir. Mircəfər Bağırov da bunu olduğu kimi Stalinə deyib və o da deyib, gedin siz də çəkin. Və bundan sonra çəkiblər, vaxt yoxdur. Ona görə də Arşın Mallan filminə baxanda diqqətlə baxın. Akademik teatrın demək olar ki, müxtəlif tamaşalarından pərdələrdir. Üstündə ağaç çəkilmiş, mənzərələr. Belə qısa müddətdə çəkiblər. O film Üzeyir Hacıbəyovun musiqisi, mətnin şirinliyi və Leyla xanımla Rəşid Beybudovun möhtəşəm ifası. Allah tənəfüsündə verib Kemal xanım. Ne karşın buyursunuz? Arşın neçədən? Sizin için neşeden istesem? 10, 15, 16, 17, 18. 10 aşımda. Narahat olma hanım. Şimdi buyur. Çok sağ ol. Ben size yaraşan bir şeyin yoktu. Bak, gelen defa getirelim. Arşın Malalan filmindən sonra Leyla Bədirbəylinin şöhrəti daha da artır. Filmin yaradıcı heyəti, həmçinin Leyla 1946-cı ildə Stalin mükafatı alır. Dünyanın müxtəlif ölkələrindən aktrisaya məktublar gəlir. Gənc analar qız övladlarına Leyla adını qoyurlar. Halva halva deməklə ağır şirin olmaz ki, səbr edin arxanımlar, Allah kərimdir. O cürə ki, bizə mi verirlər? Heç verməsələr yaxşı. Uy, Allah eləməsin. Heç bilmirsən səni kimə ərə verdilər. Getdiyin adam qocadır, cavandır, kördür, keçəndir. Elə söz danışırsın ki, şişmiş soğuk gülməlisiniz. Bu dört para arasında qalıb kimi görmək olar? Mən deyəcəyimin kimə versən, ona da gedəcəm. Amma mən görməsəm, sevməsəm, ərə keçməz. Bir dəfə demirdi ki, mən böyük aktrisayam, mən görkəm bu aktris. Heç bir zaman heç kəs eşitməyib. Yəni, o dövrdə danışırdı onunla kinosuda işləyən aktorlar və olduğumuz, ünsiyyətdə olduğumuz müddətdə də bir dəfə dedim, mən həmişə öz çəkimi bilmişəm. Yəni, indi hərdən bir xatırlayıram, yəni bu sözü etiraf eləmək, çox, hər adam bunu eləyə bilməz, hər aktris, hər aktor bunu eləyə bilməz. Leyla xanımın bu Ali cənablığına, onun səhnədəki, onun yaratdığı obrazları bir yana, amma evdəki xanım xatınlığı, hətta əyindəki paltarları da özü tikərmiş. Atacaq, mən ərə getmək istəmirəm. Yaxşı, yaxşı, naz eləmə. Bilirəm ki, başmaqlarım da lazım. Yox, mən ərə gedəcəm, ata. Nə? Sənin nə ixtiyarın var ki, atanın sözündən çıxasam? Həmin sənin yaxşılığını istəyir. Ağam sənin xoşbaxtlığını istəyir, xanım. Hə, hə. Səni elə bir tacir oğlana ərə verirəm ki, malı, pulu, dövləti, özü cavan, yaralçıq balası ki. Sən o adama at dəmirin. Hə, elə bir o qalmışdı. O məlahət, o gözəllik, o ilahi bir çiçək kimi xanımı oynayan aktrisa Axundovun Müsyo Jordan və Dərviş Məstəli Şah pyesinin motivləri əsasında çəkilən filmdə Şərəf Nisənin anasını oynayır, ana obrazı. Yerinlə göy fərqini görürsünüz, burada artıq hikkəli qadındır, fala, caduya inanan, savadsız, nadan, amma qızını çox sevən. Bir məni yaxşı-yaxşı başa sal, görür, baxır, nə olub? Nə olacaq? Sənin o Frəngistandan gəlmiş çör-çöp yığan qonağın qardaşın oğlunu yolundan azdırıb özü ilə Parijə aparır. Nə? Şahbaz özü dedi mənə, bir də qızın şərəfinsiyə. Nəyə gülürsən, Açı? Boş sözdür. Sən elə hər işi boş tutursan. Cavan uşaqdır. Bəlkə o Frəngli bir para sözlər danışır. Uşağın ağlını uğurlayıbdır. Evin kişisisən. Hər ikisini çağır. Bir soruş, deyinən bax, bu nə işdir, bu nə sözdür? Haa? Yaxşı, gec Şahbaz bəyi göndər yanıma.
Böyle de iş olar. El aktörler var ki, onların öyle sahnede danışmasa da görünüşü özü bir söz deyir. Deli Kürde mesela. Ve Leyla Hanım'ın... Mühteşemdi. Mühteşemdi. Ve Leyla Hanım orada görürsünüz, artık hikkenin başka alametidir burada. Bunun üstüne günü getiripler. Korkur. Hem de içinin əsəbi onu özündən çıxardır və hayfını gətirdiyi Mələk xanımdan çıxır. İlahi, günahım nedir ki mənə bu qədər əzab verirsən? Cahandar, cahandar. Ayağa kalk. Vur. Ne durmuşsan vur. Ben Cahandar'ı severim. Bunu da oynamak hem asandı hem de çok çetin. Asandı ona göre ki biraz əsəbi özü göstər. Vəssalam. Ancak Cahandar ağa kimi Əzazil, qətiyyətli, qeyrətli, eyni zamanda xoşa gəlməyir, başqasının arvadını götürüb qaçır. Kənddə deyir, buranın kişi mənəm, başqalarının kişi saymır. Eyni zamanda gələn qonaqları Rus olsa da başqa millətdən, kəndi mollasının üstünə qışqırır ki, qonağın üstünə əl qaldırırsınız, utanmırsınız. Mürəkkəb obrazdır, bu mürəkkəb obrazın qarşısında bundan incikliyi və bundan qəzəbi oynamaq hər aktrisanın işidir. Buyurun ağa. Salam aleyküm. Hoş gelip size. Sağ ol ağa. Necesin kızım? Yaxşıyam dede. Besmele yanı. O quş bir gün öz yuvasına uçmalıydı. İncitmisən? Bir Allah şahittir ki, ben ona güldən ağır hiçbir söz dememişim. O teatrdan gedəndən sonra teatra qayıt da sanağa müəllim onu teatra dəvət edir və Leyla xanım təhriklə o dövrdə belə deyək, birinci Qarabağ savaşı temasında ilk dəfə yazılan bədii əsər olan Vidadi babanın Ana İntiqamı romanını gətirmişdi, hələ qəzet səhnəsində çıxırdı roman. Ki, mən bunu oynamaq istəyirəm. Düzünü deyim ki, mən o vaxt gənc idim və bu roman bədii keyfiyyətlərindən mənim o qədər xoşuma gəlmir. Leyla xanımla görüşdük direktor otağında və Leyla xanıma mən təhriklə dedim ki, gəlin bunu yox, başqa şey dedi, xeyr, bunu oynamaq lazım. Mənim vətəndaş borcumdur və siz də bunu eləməlisiniz. Həsən Turabov onun xatirinə o əsəri repertuara plandan əlavə saldırdı və Leyla xanım o tamaşada oynadı. Onda teatr təmirdə idi, hətta çoxu deyirdi, bir təmir qutarmışsa, Turabov dedi ki, dəxli yoxdur. Gənc Tamaşalar Teatrının yeni təmirdən çıxmış səhnəsində oynadı və zal Leyla xanımın oyununa deyim ki, heyrət yox, biz siz belə qəribə baxırdı. Zal doğrudan inanmadı ki, bu əfsanəvi kinodan gəlmiş adam, uzun illər fasilədə olmuş adam teatrda bu cür rahat səhnədə oynaya bilər, boş səhnədə. Elə təbrik edirdilər, gözü yaşardı, elə şey, doğrudan yaxşı oynadım, doğrudan yaxşı oynadım, soruşurdu. Hamıdan kim onu gəlir təbrik edirdi səhnənin arxasında, çox sevinirdi qayıtmağına. Mən belə sınaqlardan çox çıxmışam. Dərdin də, dözümün də nə olduğunu çox yaxşı bilirəm. Onu da bilirəm ki, o gətirib ortaya qoyduğunuz qutu boş şeydi. Qaraxan oğul ölən oğul deyil. Onun ölümünə inanmıram. Ünvanı səhv salıblar, yanılıblar. Hani onlar? Gözüme değmirler. Ne deyirsən, müəllimə? Gözüne değmeyen nedir? Onu getirenler. Kim koyup bura onu? Üstüyle gelen var mı? Var müəllimə, var. Bak budur onlar.
Qarahan yaşladılar. Necə də Qarahan kimi boylu punludular. O bir şey danışır, deyir, 40, yəni ilk dəfə utandığını deyir. Deyir, 43-cü ildə Taqanrok diviziyası yarananda, deyir, onu, sonra Əbülfət Əliyevi, Hacı Abbas Hüseynov, Sara Qadimovanı və bir qrup adamı göndəriblər o Azərbaycan əsgərlərinə xidmət edir. Briqada, deyir, biz bir müddətdən sonra bombardımana düşdük və çox çətinliklə oradan xilas olduq. Bir müddətdən sonra deyir, bizim mərkəzi komitəyə çağırdılar. Hamımız xəbərsiz gəldik, ya yığıldıq, həmin adamlar Mücəfər Bağırovun qəbul otağında. Elan edir ki, siz yaxşı xidmət eləmişsiniz əsgərlər, indi sizi göndəririk İrana, Sovet qoşunlarına xidmət eləmək lazım. Biz deyir, 6 ay orada qaldıq. Ara sıra konsertlərimiz oldu. Deyir, mən çox cavan olduğum üçün Rıza Şahın bacısı Fərəhnaz Pəhləvi ilə deyir, çox yaxın ünsiyyətimiz oldu. O deyir, bizə çox qiymətlər diyələr. Biz geri qayıtdıq Bakıya və 70-ci ilin əvvəllərində xəbər gəldi ki, Fərəh Pəhləvi Bakıya gəlir. Məni tapdılar. Mən deyir, qadınam və o şah qızının belə deyək, yanında özümü kasıb göstərməmək üçün, Sovetlər dönəmi olduğu üçün deyir, mən onun verdiyi və özümün ehtiyatımda olan ziynət əşyalarını taxdım bir baş barmaqlarımdan başqa. Və deyir, o vaxt həmin cəmiyyətə Nəbi Xəzri şair, Nəbi Xəzri rəhbər edir. Getdim ora, mən deyir, gördüm, gözəl Fərəh xanım mənim üçün ayağa durub gəlir. Gördüm, şah qızının qulağında çox sırğa bir sırğa var, xırda brilyantla. Həmin sırğaya uyğun bir üzük var, burada bir sehva. Deyir, mən ona yaxınlaşana qədər gizlicə bütün barmağımda olanları çıxartdım, attım çantama. Deyir, o dövrdən bu dövrə mən heç bir ziynət əşyası taxmıram. Dedim, niyə? Dedi, ayıbdır. Leyla xanımla gənc aktrisalar istəyərdilər ki, səhnəyə çıxsınlar. Niyə? Bəzi yaşlı aktrisalarımızda biraz ötkəmlik, sərtlik olurdu. Yəni, onların üstünə qışqırım, orada durma, burada dur, gözlə mən sözümü deyim sonra və s. belə baxırdım da mən zakulistdən, kulis arxasından ya belə məşqlərdə mən burada duracam, sən biraz arxada dur, belə cavan aktrisalarda çiçək kimi uşaqlar, instruktarı ikinci, üçüncü ildi gəliblər teatrı. Amma Leyla xanım yox, onlarla elə danışırdı, elə bil ki, 10 ildir bunlarla bir yerdə işləyir. Mən teatrdan heç vaxt ayrı olmamışam. Çünki teatr, kino, ümumiyyətlə incəsənət mənim həyatım, mənim varlığım, mənim ürəyimdə, damarlarımda axan qanım olub. Və özümü onlarsız təsəvvür eləmirəm. Mən elə gəl ki, mən elə anadan doğulandan incəsənət aləminin, bu gözəlliklər dünyasının heyranı olmuşam uşaqlıqdan. Və sonra da məni talih çox gözəl, çox uğurlu addımlarla bu sənətə bağlayıb, və mən böyük, qüdrətli, çox belə əvəzsiz sənətkarlarla rastlaşmışam. Mənim taleyim onda mənim üzümə gülüb ki, mənim çox gözəl müəllimlərim olub, sənət müəllimlərim. Mənim məktəb müəllimlərim də, orta məktəbdə, institutda da mənim müəllimlərim çox gözəl olub. Mən həmişə minnətdarlıq hissi ilə yaşayıram. Öz tarihimə, öz sənətimə və öz müəllimlərimə. Çoxlarına elə gəlir ki, ağıllı və gözəl qadın artıq bəxti gətirən qadındır. Əsla və qətiyyən yox. Sən demə, ağıllı yox, sadəcə naxışlı doğulmaq lazımmış. İstər gözəlinə, istər ağıllısına. Naxışı isə Tanrı özü çəkər. Bu, onun bildiyi işdir. Və nədənsə, Gözəllər gözəli Leyla xanımın naxışını çox solğun çəkmişdi, gözəl Allah. Gözəlliyi, şöhrəti dillər əzbəri olan Leyla ilk dəfə 37-ci ildə rəqqas Fərəc Cavanşirovla ailə qurur. Bir oğlu övladı da dünyaya gəlir. Ancaq nə təəssüf ki, bu izdivac ayrılıqla bitir. Bir müddət sonra isə Leyla Kamil Aslanov adlı həkimə ərə gedir. Onların məhəbbəti demək olar ki, dillər əzbəri idi. Leyla xanımın dayəsi kimi ona qulluq edirdi. Lələsi, belə deyək, dayə qadın olur. O qədər çox sevir. Lələsi kimi. Çayını, yeməyini, məsələ, primerada ona gül gətirməyini,
maşınla gelirdi, Gaz 24 Volgası vardı. Leyla Hanım'ı saatlerle gözlerdi, məşk ne kadar çekse. Leyla Hanım'dan bufetin penceresine bakırdı ki, görün Kemal oradadır, gelipse geldim. Bir defa o Leyla Hanım'ın üstüne sesini kaldırmadı. Bir defa Leyla Hanım'ı öyle bozuz göstermedi. Şimdi az çok müşahede elədiklerimden deyirəm. Leyla Hanım'ı nətər deyirlər, ovcunun içinde saxlayırdı. Həyatı sevirdi. Leyla Hanım sevməyi bacardı ve onun həyat yoldaşı Kamil müəllim də bu sevgi ilə fəxr edirdi. Ona görə bəli, mən deyə bilərəm ki, bəlkə də bəxtəvərliyi bu qədər yaşamaq mümkündür ki, yəni insan ömrü dediyiniz kimi axırda faciənin olur. Kamil həyat yoldaşı elə bir ki, bunlar xasiyyətcən bir-birlərini tamamlayırdılar. Təsəvvür edin ki, mən diş həkimi olduğu üçün hələ bilavasitə onun yanına, deməli, dəmir yolçular xəstəxanasında o diş həkimi işləyirdi. Bir neçə dəfə mən onun yanına müalicəyə getmişdim. İnanın ki, həmişə əlimi cimmə atanda əsəbləşirdi ki, bura bax, mən artistlərdən pul almıram. Böyük bir hörmətlə yanaşırdı. Onlar çox xoşbəxt idilər. Ancaq təəssüf ki, övladları olmurdu. Nəhayət, 5 ildən sonra Lalə adlı qızları dünyaya gəlir. Qısa müddətdən sonrasa ikinci qız övladları doğulur. Adını Bikə qoyurlar. Hər şey çox mükəmməl görünürdü. Ancaq görünür, insan oğlunun əzablardan keçməsi qaçılmaz bir gerçəkdir. ...1995-ci ildə Leyla xanımın həyat yoldaşı Kamil bəy Almaniyada avtomobil qəzası keçirir. Həyat yoldaşının itkisi soyumamış qızı Laləni də maşın vurur. Gənc qız dünyasını dəyişir. Leyla xanımın dünyası tarumar olur. O evə qapanır. Kimsə ilə ünsiyyət qurmur, heç kəslə danışmır. O gözəllik şam kimi əriməyə məhkum olur. Faciəni eşitəndə çox pis oldum. Leyla xanım ondan sonra demək olar ki, tamam başqa o üzündəki nur elə bir ki, saralmışdı. Artıq adam arasına da çıxa bilmirdi. O qapı ki, həmişə qonaqların üzünə açıq olardı, o qapı da açılmırdı. Elə bir ki, artıq o həyatdan küsmüşdü. Ondan sonra Leyla xanım çox düşdü. Elə biraz danışan kimi, biraz da yaşlaşmışdı, o saat köyrəlirdi. Və yenə də mühtəşəm Heydər Əliyev. Hər zaman sənət adamlarına xüsusi diqqət göstərən böyük lider Leyla Bədirbəylinin həyatında baş verən faciələrdən xəbərdar olur. Ən çətin məqamlarda belə həll yolu tapa bilən Heydər Əliyev 1999-cu ildə aktrisanı İstiqlal Ordeni ilə təltif edir. Və aktrisa mükafatın təqdim olunma mərasiminə dəvət olunur. Beləcə, o yaşadığı ağır faciələrdən sonra ilk dəfə evdən çıxır. Onu da qeyd edək ki, Leyla Bədirbəyli İstiqlal Ordeninə layiq görülən ilk xanım aktrisamızdır. Bir şey dəyişməyin, nəqd şəhət bilirsiniz. Hansı təbrik edirəm, yəndən bu böyük mükafatı da sizə təqdim edirəm. Əziz və möhtərəm prezidentimiz Heydər Əliyev cənablarına hörmət və ehtiram. Bizə göstərdiyiniz qayğı çox qiymətlidir. Çətin və gərgin işinizin içində bizi unutmursunuz. Bizim haqqımızda düşünürsünüz. Entiklopedik biliyiniz sizə hər şeyi işıqlandırır. Sizinlə fəxr eləyir. Həmişə
güzel hisler geçiririk. Sizin her adımınız bizim için değerlidir. Sonsuz minnettarlık, teşekkür ve razılığımızı kabul edin. Kimlərsə onun gözəlliyinə, kimlərsə istedadına həsəd apardı. Kimlərsə qarşısında təzim etdi, kimlərsə paxıllığını çəkdi. Leyla xanımsa hər kəs kimi payına düşəni özü yaşadı. Leyla Bedirbəyli 1999-cu ildə 79 yaşında vəfat edir. Və deyilənlərə görə həmin gün aktrisa kimsə ilə bir kəlmə də olsa danışmır. Olur axı, bəzən insan baş verənlərə sadəcə kənardan susub baxa bilir. Ecazkar aktrisa da sanki yaşadıqlarına sükutla əlvida deyirdi. Səhhətində də problemlər vardı. Məsələ, əsəbləri onu təsir eləmişdi, eşitmə qabiliyyəti azalmışdı çox. Gərək ucadan danışarım ondan. Səhnə də elədir ki, pıçıltılı yeri də var və s. Yəni, bu da Leyla xanımın özünün qədrini bilməsindən irəli gəlirdi ki, meydanı qəhrəman kimi tərk elədi. Leyla xanım da demək olar ki, o əfsanəliyinə xələl gəlməmək üçün səhnəyə çıxmadsa, mən onu qınamıram, əksinə alqışlayıram ki, çox düz elədi. Leyla xanım kimsiyə iftira etmədən yaşayıb, Leyla xanım kimsiyə şəratmadan yaşayıb. Nə yaxşı ki, nə yaxşı ki. Belə insanlarla biz təmaslı olmuşuq. Nə yaxşı ki, onların yaratdığı bu surətləri biz görmüşük. İstəyər ki, filmlərdə, istəyər o Koroğlu kimi filmdə onun nigarını nətər unutmaq olar, onun görüşdəki rolunu necə unutmaq olar. Bəzi həyat həqiqətlərini bizə hansısa işarələrlə anlatmağa çalışır. Kimsə bu işarələrdən anlayar, kimsə anlamaz. Zənnimcə isə onun bizə anlatmaq istədiyi ən mühüm həyat həqiqətlərindən biri budur. İnsan, sən bugün varsan, sabah yoxsan. Bugün yuxarıda, sabah isə aşağıda olarsan. Odur ki, elə yaşa, sözünü elə de ki, bir gün aşağılara düşəndə səni böyük ehtiram və sevgi ilə qarşılasınlar. Mən əminəm ki, Leyla Bədirbəylini hər kəs böyük ehtiram və sevgi ilə xatırlayır.